Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhər mərkəzində İcra Hakimiyyətinin yanında sizə yeni bir mənzil təqdim edəcəm. Təcili satılır, 53 kvadrat metr bütün mebel və texnikası ilə birlikdə 95 min manata. Evdən yalnızca bax bu TV və mətbəxdəki TV çıxacaq. Çox təcili satılır. Yəni bu qiymətə bazarda belə bir mənzil yoxdur satışda. Bu qiymətə boş vəziyyətdə 45 kvadrat evlər satırlar, bilirsiniz. Bax bura zalıdır. Kondisioneri, divanı, stol, stol, nə görürsünüz, hər bir şey qalır. Bir dənə bax bu TV çıxır. Giriş qapısı burada yerləşir. Kupçalı mənzildir, yeni binadadır. Solda hamam otağıdır, bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Ev gir-yaşa vəziyyətdədir. Şəxsi əşyalarınızı gətirib köçüb istifadə edə bilərsiniz. Burada yataq otağıdır. Belə bir yataq otağı tavana qədər böyük bir deməli dolab yığılıb, taxt yerləşdirilib. Evimizin nəhəng mətbəxi də var, keçək baxaq. Mənzilimizin nəhəng mətbəxidir. Mətbəx mebeli və bütün texniki avadanlıqlar üzərindədir. Mənzildən yalnızca bax deməli bu TV çıxır. Zaldakı, bir də ki buradakı TV çıxır. Soyuducu, paltaryo, hər bir şey qalır. Mətbəx mebeli bahalı, mərmərdən rezapalı yığılıb. Qiymət cəmi 95 min manat. Son qiymət 95 min manatdır. Təcili satılır. Almağa tələsin. Sağ olun. Salamat qalın.